Ümumiyyətlə İslamda bu dini mahnılar və bəzilədir yaşıl pop, nə bilim nə, belə şeylər yoxdur. Ümumiyyətlə çalğı alətləri ümumiyyətlə haramdır. Çalğı alətləri haramdır. Hətta çalğı alətləri ilə olmasa belə o şeylər bidətdir. Və sufi bidətlərdir. Və bəzi hallarda bu bidət insanı nəinki sünnətdən, hətta vacib olandan məhrum edir. O da nə? Quran qirayəti və Quran dinləmək. Nə qədər adamlar var, o nəşidlər dinləyəndən sonra, o da fikir verirsən, hansı nəşidlər dinləyir, o nəşidləri ki, onu biraz sirkəliyir, biraz atıb tutur, yəni müəyyən ritmi var, aydındır. Bu sanki elə bil, o cahillikdə ondan qalan şey ki var, o qurdunu öldürür. Və görsən ki, onu adət edəndən sonra Quran dinləmir. Yəni, o şey ki, səni Quran qirayətindən məhrum edir, Quran dinləməkdən, Quran oxumaqdan, yəni bundan böyünə müsübət. Hətta o olmasa belə, bir-birdən deyə bilər ki, yox, Quran da oxuyuram, filan peşmişəm. Hər bir halda, yəni bu sufi bidətlərdir və uzaq durmaq lazımdır. Bəzilər deyir ki, sahabələrdən gətirilər, dəlilər ki, onlar... Yox, bir şeiri nəğmə ilə oxumaq problem deyil. Bir şeiri nəğmə ilə oxumaq problem deyil. Məsələn, hətta şəri mətinlər ki var, məsələn, elm tələb edən qardaşlar bilir bunu, müəyyən mətinlər var, şəriyyət mətinləri, əlfiyələrdir və şeir. Yəni, şeirlə, məsələn, İbn-i Məlik gəlib, şeirlə ərəb dilinin qramatikasını yazıb. İmam Suyuti gəlib, İraqi gəlib, min beytliyi şeirlə hədis elmini yazıb. Və başqası başqa şey, usul elmində yazan var, şeirlərlə. Təbii ki, bu şeirləri əzbərləyəndə, məsələn, Mustalahlı Beyquniyə və s. əzbərləyəndə nəğmə ilə əzbərləyə bilərsən. Necə insan Quran oxuyanda avazını oxuyur, onda Quran qirayət də haram olsun? Yox. Quran qirayət haramdır, avazına. Əslində, nədir? Müstəhəbdir, sünnədir. Düzdürmü? Bəs niyə qorad Quran qirayəti ilə onları müqayisə etmirik biz? Çünki biz bilirik ki, Quran qirayətində olan o avaz var, bu avazdan deyil. Həmsinin də bu. İnsan hər hansı bir şəri mətni, hər hansı şəri bir mətni, məsələn, əzbərləyəndə o şeiri biraz nəğmə ilə əzbərləyə bilər müəyyən bir avazla ki, yadda yaxşı qalsın, eyb etməz. Və müəyyən şeirləri avazla, müəyyən formada, müəyyən avazla oxuya bilər. Bu haram olsaydı, onda ana öz övladına laylay çalır. Onda bu haram olardı. Amma biz hamımız bilirik ki, bunlar təmiz başqa şeydir. Bugün nəşid deyilən şey təmiz başqa şeydir. Biz bunları bilirik. Onu deyən özü də bunlar bilir ki, ayrı-ayrı şeylərdir. Yəni, bu demək istəyirəm ki, halal ayrıdır, haram ayrıdır. Yəni, bidəti bu mübah şeylərə qatmasın.